Investors investisiya şirkəti sizi salamlayır. Dünya Valyuta Birjalarında Avropa Mərkəzi Bankının sədri Mario Draghi mətbuat konfransında çıxışı ilə son günlər avronun qiymətində müşahidə edilən artım dalğası 1 dolar 25 sentə kimi davam etsə də, Amerika Prezidentinin Davos'da çıxışı səsləndirdiyi fikirləri qiymətin yenidən 1 dolar 24 sentə kimi ucuzlaşmasına təsir edib. Donald Trump bildirib ki, dollar bahalaşacaq və bahalaşacaq, nəticədə o daha güclü dollar görmək istəyir. Təhlillərə əsasən, avronun dollara nisbətən məzənnəsi yenidən 1 dolar 24 sent 70 punktu yuxarı istiqamətdə qırmaqla bu səviyyənin üzərində möhkəmlənərsə, əlavə olub 1 dolar 26 sentə kimi də bahalaşa bilər. Bununla yanaşı, bugün Bakı vaxtı saat 17:30-da açıqlanacaq Amerikanın iqtisadi inkişaf göstəricisi və Donald Trump'ın Davos'da saat 20:00-da çıxışı investorlar tərəfindən diqqət mərkəzində saxlanılır və maliyyə bazarlarına güclü dalğalamalara səbəb ola biləcəyi gözləndi. Enerji bazarlarında da Avropanın Brent markalı neftinin bir baril qiymətinin 70 doların üzərində qaldıqca 73 və 75 dollar kimi də dəyər qazana biləcəyi proqnozları aktual olaraq qalır. Əlavə məlumatlar üçün isə investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınızı uğurlar arzulayır.